Salam, hər vaxtınız xeyir olsun. Bugün Praqa tortunun hazırlanmasını bölüşmək istəyirəm. Əvvəlcə 6 dolu yemək qaşığı una, 3 dolu yemək qaşığı kakao əlavə edib qarışdırıram. Digər ərzaqları hazırlayana dək bir kənarda gözlədirəm. Başqa bir qaba 9 dolu yemək qaşığı şəkər tozu əlavə edirəm. 1 yemək qaşığı kərə yağını əridirəm. Altı ədəd yumurtaya, bir paket vanilin, bir çimdik tuz əlavə edib mikserin aşağı sürəti ilə köpürənə dək çalıram. 9 yemək qaşığı şəkər tozunu az-az əlavə edərək mikserin sürətini artıraraq dayanmadan 10-12 dəqiqə şəkər tozu tamamilə əriyib yumurtanın həcmi 3-4 dəfə artıb, ağarıb qatılaşana dək çalmağa davam edirəm. Kakao və un qarışığını 2-3 dəfə ələkdən keçirərək əlavə edib eyni sürətlə bu formada qarışdırıram. Üzərinə əritdiyim otaq temperaturunda olan kərə yağını əlavə edib qarışdırıram. Diametri 24 cm olan biskvit formasına yağlı kağız sərdim. Kənarlarındakı kağızları isə azacıq kərə yağı ilə yağlayıb yapışdırdım. Biskvit xəmirini əlavə edirəm. Qabı 3-4 dəfə yerə vurub öz ətrafında döndürürəm. Əvvəlcədən 180 dərəcədə alt üst rejimdə qızdırdığım sobada 45-50 dəqiqə bişirirəm. İlk 35 dəqiqə sobanın qapısını açmaq olmaz. Əks halda biskvit sönəcəkdir. Bişdikdən sonra sobanı keçirib 10 dəqiqə içərisində saxladıqdan sonra çıxardıram. Qeyd edim ki, biskvit tamamilə soyduqdan sonra hissələrə bölünməlidir. Mən biskviti 2 hissəyə bölürəm, ancaq siz istərsəniz rahatlıqla 3 hissəyə də bölə bilərsiniz. Kremi üçün qazancaya 1 ədəd yumurta sarısı əlavə edirəm. 1 paket vanilinə 2 yemək qaşığı şəkər tozu əlavə edib qarışdırıram. Qazancaya əlavə edirəm. Üzərinə 3 yemək qaşığı su və 7 yemək qaşığı qatılaşdırılmış süd əlavə edib qarışdırıram. Qazancanı ocağa yerləşdirirəm. Vam odda qatılaşıb qaynayana dək qarışdırıram. Ocaqdan götürürəm. Bişmiş kütlə otaq temperaturunda olana dək soyumasını gözləyirəm. 300 qram otaq temperaturunda olan kərə yağını mikserlə 4-5 dəqiqə yağ ağarıb krem halını alana dək çalıram. Soyuyan bişmiş kütləni az-az əlavə edərək tamamilə qarışana dək çalmağa davam edirəm. Üzərinə 2 yemək qaşığı kakaonu ələkdən keçirərək əlavə edirəm. Tamamilə qarışana dək 1-2 dəqiqə çalıram. Krem hazırdır. İstifadə etmək olar. Korjuların arasını kremlə dolduruyorum. Tekrar qeyd edim ki, siz istərsəniz biskviti 3 hissəyə də bölə bilərsiniz. Qalan kremlə tortun kənarını və üzərini hamarlayıram. Qeyd edim ki, bütün kremi istifadə etdim. Üzəri üçün qlazuru hazırlayana dək tortu soyuducuda saxlayıram. Qlazur üçün 100 qram şokolada 50 qram kərə yağı əlavə edib su hamamında əridirəm. İlıq halda olan qlazuru tortun ortasına əlavə edib hər tərəfli yayıram.
Tortu soyducuya yerleştiririm. Kenarlarından axan şokoladla üzerini bəzəməyə çalışıram. Tort hazırdır. Dərhal servis etmək olar. Səliqəli kəsmək üçün bıçağı qızdırıb istifadə edirəm. Hər kəsin asanlıqla hazırlaya biləcəyi çox-çox dadlı tortdur, mütləq yoxlayın. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Videomu bəyənməyi, yeni-yeni videolar üçün kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.